2020. yılın dekabrında Ermenistan Silahlı Kuvvetleri Sovyet Ermenistan'ın sərhədlərinə çəkilib. Bu addım yeni hərbi gərginlikdən qaçmaq üçün atılıb. Bunu Ermənistanın baş naziri Nikol Paşinyan Gorus-Qafan avtomobil yolunun Azərbaycan ərazisindən keçən hissəsində İrana məxsus yük maşınlarının Azərbaycanın polisi tərəfindən saxlanılması ilə bağlı suala cavablandırarkən deyib. Deməli, Ermənistanın baş nazirinin bu məsələlərə açıq etiraf etməsi ölkəsinin yeni reallıqlarla barışmaq məcburiyyəti deməkdir. Paşinyanın çıxışı ondan ibarət idi ki, bildiyiniz kimi Gorus-Qafan yolunun 21 kilometri Azərbaycan ərazisindən keçir. Və bir mənalı şəkildə Quldurbaşı Ayrikyanın ətrafında olan şəxslərə həm qaçaq malla, həm yanacaq, həm və digər vəsaitlərin daşınması davam edirdi. Məhz buna görə də Azərbaycan ərazisindən onların avtomobillərinin yoxlanması və avtomobillərlə bağlı postların qurulması məsələsi gündəmə gəldi. Və bu da daxili auditoriyanı sakitləşdirmir. Yəni, belə çıxır ki, Dağlıq Qarabağla Ermənistan erməniləri arasında uçurum daha da dərinləşir. Buna görə də bu məcburdur ki, daxili auditoriyanı sakitləşdirsin. Həm öz auditoriyası üçün, həm də qondarma qurumun ərazisində qalan separatçılar üçün. Buna görə də mütləq şəkildə bu izahatını bildirməlidir ki, məhz həm Eyvazlı kəndi, həm digər kənd, bunlar Azərbaycan ərazisi, 21 kilometrdə olan Azərbaycan məntəqələridir. Bu artıq etiraf etməlidir və etiraf edir də. Yəni, bu daxili və xarici auditoriya üçün hesablanmış siyasətdir. Çünki artıq bildiyiniz kimi Daxili İşlər Nazirliyinin, istər gömrük, istər sərhəd qoşunlarının məhz buraxılış məntəqələrində o avtomobillər yoxlandıqca, onlardan rüsum aldıqca bu qaçaqmalın qarşısı alınacaqdır. Artıq içəridə yaşayan o vətəndaşların istər ərzaq baxımından, istər yanacaq baxımından tükənmə prosesi gedəcəkdir. Və buna görə də mütləq şəkildə cavabdeh olan şəxslər bu rəhbərlərdir. Elə o qabaqdan gəlmişdik necə deyərlər eləyərək bu addımları onlar atır. Yeri gəlmişkən, Ermənistanın baş naziri Nikol Paşinyanın sözlərinə görə bununla da Sovetdən qalma inzibati sərhəd dövlət sərhədinə çevrilib. Gorus-Qafan avtomobil yolu iki yerdə Ermənistan Respublikası və ya Sovet Ermənistanı ərazisindən çıxır. Məhz buna görə də məlum rayonlarda hamının gördüyü lövhələr quraşdırılıb və dayaq məntəqələri yaradılıb, deyə Nikol Paşinyan əlavə edib.